Xəbər verdiyimiz kimi Bakının Nizami rayonunda Vasmoy bazarı kimi tanınan 8-ci kilometr ticarət mərkəzinin ətrafında küçə ticarətinin yığıldırılmasına başlanılıb. Artıq ərazidə sonradan tikilmiş taxtadan olan çöşk və piştaxtalar sökülüb Küçə ticarətinin aparıldığı ərazinin təmizlənməsinə başlanılıb. Bəs buna səbəb nədir? Mövzü ilə bağlı SİAN-ın sorğusuna cavab olaraq Nizami rayonu icra hakimiyyətindən məlumat verilib. Bildirilib ki, 8-ci kilometr bazarı ətrafında Naxçıvanski küçəsi boyunca ərazidə olan qanunsuz küçə ticarətinin və antisanitar vəziyyətin aradan qaldırılması ilə bağlı tədbirlər görülür. Stat Qanunsuz quraşdırılmış şəhərin ümumi görünüşünə xələl gətirən köşkülər götürülür. İşlər yekunlaşdıqdan sonra ərazidə təmizlik, abadlıq və yaşıllıq işlərinin aparılması nəzərdə tutulur. Statın sonu. Qeyd edək ki, bir ay öncə Naxçıvanski küçəsi boyunca qanunsuz küçə ticarəti ilə məşğul olan şəxslərə ərazidə abadlıq işlərinin aparılacağı ilə bağlı xəbərdarlıq edilmişdi. MÜZİK